Mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il halâihil ecma'in. Ve salatu ve selamu ala seyyidina ve nebiyyina ve habibi kulubina ve habibi kulubil alemin. Ebil Gasimi Muhammed ve alihi tayyibin et-tahirin ve lanetullahi ala a'daihim ecma'in minel âne ila yevmiddin. Amma ba'd. فقال الحكيم في محكم الكتاب الكريم بسم الله الرحمن الرحيم فمن الناس من يقول ربنا آتنا في الدنيا وما له في الآخرة من خلاق ومنهم من يقول ربنا آتنا في الدنيا حسنة وفي الآخرة حسنة وقنا عذاب النار أولئك لهم نصيب مما كسبوا والله سريع الحساب. Usikum ibadallah və nəfsi təqvallah və nəzmü inşallah həm özümü, həm sizi dəvət edirəm ilahi təqvaya və işlərinizdə nəzm nizamımız olsun. Bəqərə surəsinin 200, 200 və 201-ci ayəsində Allah Təbarək və Teala bizi ümumi şəkildə dünya və axirət barəsində bizim düşüncəmizi, təsəvvürümüzü formalaşdırmaq üçün ayə göndərir. Və təbiidir ki, Quranın başqa ayələri də bu barədə var ki, Allah buyurur ki, insanlardan bir hissəsi mən yəqulu və minən nas, fəminən nas, cəmaatdan bir hissəsi. Yəni, hamı belə deyir, məsələn, bir hissəsi elə bu cürdür ki, Rəbbənə atina fid dünya, Allah bizə dünyada ver, yəni elə dünyanı bizə ver. Və ma lahu fil axirəti min xəlaq, Allah buyurur ki, axirətdə bunlar üçün heç nə yoxdur. Onlar ki, elə ancaq dünyanı istəyərlər, bunlar üçün axirətdə heç nə yoxdur. Bu çox mühüm bəhslərdən biridir. Yəni alimlər çox bəhs eləyir ümumən dünya, dünyapərəstlik insanı axirətdən sağlar və insanı günaha vadar eləyən məsələlərdən biridir dünyapərəstlik. Hala dünya nədir, dünyapərəstlik nədir? Allah Təbarək və Teala Quran-ı Kərimdə, Peyğəmbər hədislərdə bunu bizim üçün çox gözəl şəkildə aydın ediblər. Cürbəcür tərcümələr edilir. Dünyanın tərcüməsi təbii ki, məlumdur. Dünya sözünün mənası yaxın olmaq deməkdir. Bir mənası məsələn aşağı deməkdir. Dünya məsələn ədna sözünün qadın formasıdır. Ədna yəni yaxın, dunov yəni yaxın. Dünyaya dünya deyiblər çünki zahirən bəlkə də bizə yaxın olduğu üçündür. Bir mənası pəs mənasıdır. Amma mənim əzizlərim, əsas budur ki, ilkin dünya sözünü işlədəndə bizim zehnimizə gələn, məsələn, gördüyümüz bu dağ, daş, dərə, ev, maşındır. Yəni, adətən biz bu cür adət eləmişik də, dünya, məsələn, ətrafımızda olan maddi bir aləm. Amma baxmayaraq ki, düzdür, bunlar dünya sayılır. Ancaq Allahın məqsədi budur. Budur. Çünki bu dünyada olan bu ləzzətlərin hamısını Allah Təbarək və Teala insan üçün yaradıb. İnsan üçün yaradıb. Baxın ki, zahirən səhv eləməsəm Kəhf surəsinin 7-ci ayəsində özü deyir ki, Allah deyir ki, dünyada hər nə yaratmışam, bu dünyanın gözəlliyidir. Bu dünya, dünya üçün gözəllikdir. Amma müminin gözəlliyi bu cürdür ki, Allah buyurur ki, mən mömin üçün gözəlliyi iman qərar vermişəm. Amma baxmayaraq ki, dünyanın gözəlliyidir, ondan istifadə eləmək heç də nədir, haram deyil. Hətta Allah Quranda bizim Peyğəmbərə deyir ki, sənə halal olan şeyləri özü haram eləmə. Amma dünya deyiləndə nəzərində nə tutulur? Ha, məsələn, dağ, daş, dərə, bizim yediyimiz qidalar yox. İki dənə yaxşı rəy var və gözəl rəylərdən biridir. Biri budur ki, dünya deyəndə o ki, sənlə Allahın arasında fasilə salır. Yəni bir şeylər ki, sən namaz qılmağa qoymur, oruç tutmağa qoymur, ibadət eləməyə qoymur, yaxşılıq eləməyə qoymur, mərhəmət hissin səndən nədir? Azaldır. Bir dünya budur. Bir də bir dünyanın mənası budur ki, o şeylər ki, səni günaha vadar eləyir. O şeylər ki, səni günaha vadar eləyir. Məsələn, insanların axirətə inanmamaq, inanmamaq cəhətlərindən biri budur ki, onlar dünyada başlayacaqlar biz gördüyümüz maddi aləmdən ən yüksək dərəcədə bəhrələnməyə çalışacaqlar və bu da günaha səbəb olacaq. Necə? Məsələn, hər nə yaxşı var, istəyəcək ondan istifadə edir, halal haram gözləməyəcək. Halal haram gözləməyəcək. Məsələn, bu kimindir, kimə aiddir, sərhəd gözləməyəcək. Amma bir adam ki, axirətə inansa, o təbiidir ki, özünə aid olmayan şeylərdən uzaq olacaq. Onun üçün də buyururlar, o şeylər ki, insanı harama vadar eləyir, Allah eləməsin, insan onun dalınca düşəndə harama gedir, onlar dünyada gərək bunlardan uzaqlaşasan. Bu işlərdən və yaxud o işlərdən uzaqlaşasan. Onun üçün də dünya deyəndə bunu biləyin ki, Allahla bizim aramızda maniyə olan hər bir şey Və yaxud bizi günaha vadar eləyən hər bir şey dünyadır, bundan gərək uzaqlaşaq. Amma bunu da gərək biləyin ki, bu maddi həyat ki, burada biz qərar tapmışıq, cürbəcür rivayətlər varımızdır. İmam Hüseyin Salamun Əleyhdən rivayət var ki, bu dünya bir körpü misalındadır. Dünya körpü misalındadır. Adam körpünün üstündən keçər, körpünün üstündə dayanmaz. Çünki körpü keçid üçündür. Hətta onlar deyərlər, məsələn, dünyadan ibrət alın. İbrətin mənası budur ki, ibrət yəni dayanılası bir yer deyil. Burasından insan nədir, köçəcək, çıxıb gedəcək. Onun üçün buradan o ki, ora gedəcək, ha, oraya üçün ən gözəl şəkildə istifadə eləmək lazım. Burada dayansa uduzacaq. Yəni bu aləmdə dayansa o, bütün ləzzətlərimizi, baxışlarımızı, bu gördüyümüz bu kiçik bir aləmin üstündə qursa o, uduzacaq. Odur ki, Allah Təbarək və Teala Bəqərə surəsinin 200-cü ayəsində nə buyurur? Fəminən nası mən yəqulu Rəbbənə atina fid-dünya. Bəs o şəxslərdən ki, onlar deyirlər, ancaq bizə dünyada əta eləcəklər və mə ləhum axirəti min xəlaq. Onlar üçün axirətdə heç nə yoxdur. Xub, təbiidir, əgər adam bütün fikrin, zikrin burada cəm eləyə və buraya üçün çalışa, axirətdə əli boş olacaq və özü də görəcək, ən böyük ziyankar odur. Çünki məsələn, buradakı bütün qazandıqlarını qoyub çıxıb gedəcək, axirətdə də bir bəhrə səvərəsiz və orada hiss eləyəcək ki, mən ən böyük ziyankaram. Amma Quran 201-ci, Bəqərə surəsinin 201-ci ayəsində amma bu cür buyurur. Və minhum mən yəqulu Rəbbənə atina fid-dünya həsənə və fil axirəti həsənə. Amma onlar ki, deyərlər, ilahi, bizə dünyada da yaxşılıq ver, axirətdə də yaxşılıq ver. Yəni, hətta dünyanın özündə axirətə çatmaq üçün istəyərlər və vədinə əzabənlər Allahdan istəyərlər ki, ilahi, bizi əlaldan qoyar, ulaikə ləhum nəsibun mimma kəsəbu. Pəs bunların qazandıqlarından bunlar üçün bir nəsiblər var. Vallahu səri'ul hesab. Allah tez və çox tez hesab aparandır. Yəni bundan bunu istifadə edirik ki, Quranın bu ayəsindən Allah Təbarək və Teala bizim bu maddi aləmdə gördüyümüz bütün şeyləri bizi axirətə çatmaq üçün və bu rahatlığı Allah Təbarək və Teala bizim üçün təmin eləyir. Biz bu rahatlıqdan axirəti əldə eləyək. Çünki baxın mənim əzizlərim, orta hesabla bir adam 60 il yatsa, gündə 8 saat, 60 il yaşasa, gündə 8 saat yatsa, ömrün 20 ilini ancaq yuxuda keçirdir. Sırf 20 il yatırıq. Bir 20 il əyləncəyə keçir, bir ondan sonra da qalır bir 20 il. Mənim yadıma bir dastan düşdü. Zahirən bu Aristotelin iki cür dastanları var. Bir fəlsəfi dastanları var. Gözəl dastanlardan biridir. Bir dəfə bir nəfər gəlir, bir kəndin qəbristanlığına daxil olanda görür qəbristanlıqda başdaşlarının üstünə yazılıb ki, filan kəs 2 il yaşayıb, 3 il yaşayıb, 1 il yaşayıb. Öz-özünə sual verir ki, bunlar 2 il, 3 il yaşayıb, bu kəndin cəmaatı necə artır? Nəsil buradan necə artır? Kənddən çıxandan sonra kəndin qırağında görür 5-6 ağsaqqal kişi oturur. Soruşurlar oradan, deyir, sizdən bir soru soruşun, deyir, buyur. Deyir, sizin qəbristanlıqda başdaşların üstünə yazılıb ki, 2 il, 3 il ömür sürürsünüz. Bə, sizdə nəsil necə artır? Deyir, o ağsaqqallar gülərək buna deyirlər ki, deyirlər, yox, biz elə 70 il, 80 il yaşayarıq. Amma o 70 il, 80 ilin içərisindən neçə ilin insan kimi yaşasaq, onu başdaşımız üstə yazarıq. Yəni bu adam 2 il insan kimi yaşadı 80 yaşdan. Həqiqət də elədir ya. Çünki bizim başqa varlıqlarla başqa yaşayışımız eynidir. Yeməkdə şərikik, ondan sonra gəzməkdə şərikik, nə bilim, ailə qurmaqda, nəsil atmaqda şərikik. Amma o ki bizi ayırır, idrakımız, ibadətimiz də onlarda yoxdur. O yüzden idrak, ibadət başqa varlıqlarda da var ha. Quran isbat edir. Amma ibadət ki, idrak və ixtiyar üzündən onlarda yoxdur. İbadət ki, ixtiyarıdır və idrak üzündən də o da bizim üçün. Özür sizə bir söz deyim. Məsələn, bu ibadətlə başqa bir şeylərin bir müqayisəsini eləyim sizin üçün. Baxın, məsələn, biz elm oxuyuruq, məsələn, fizika oxuyuruq, riyaziyyat oxuyuruq, həndəsə oxuyuruq. Niyə? Ta gələcəkdə gözəl binalar tikək, yaxşı maşın düzəldək. Yəni, əvvəl oxuyuruq, sonra başlayırıq o oxuduğumuzu əməli həyata keçirtməyə. Bu cürdür də coğrafiya oxuyuruq. Ta məsələn, nə üçün, kimya oxuyuruq? Ta məsələn, gələcəkdə məsələn, xəstəliklər üçün yaxşı dərman düzəldək və yaxud məsələn, yaxşı təbiəti seçək, təbiət hadisələrindən özümüzü mühafizə eləyək. Amma namaz qılırıq. Nə üçün? Namaz qılırıq ki, ta Allahı tanıyaq. Baxın, başqa bölümlərdə əvvəl elm gəlir, Sonra əməl gəlir. Amma ibadət hissəsində əvvəl əməl gəlir, sonra elm gəlir. Məsələn, məşhur ayətdə buyurur ki, ma xalaqtul insu vel cin illa liya'buduni. Bütün müfəssirlər buyurur ki, liya'budun ey liya'rifuni. Liya'budundan məqsəd budur ki, yəni Allahı tanımaq üçün. Bəs görürsən, biz namazı qılırıq və o namazı əgər doğru qılsaq, yavaş-yavaş elmimiz başlayır, mərifətimiz başlayır Allaha. Və Allaha da mərifətimiz başlayandan sonra xub təbiidir ki, baxırıq ki, məsələn, bu köçəri bir dənə həyatdır ki, burada məsələn 5 il, 10 il, 20 il, 50 il, 60 il, bəs məqsədimiz nədir? Bu köçəri həyatda qalmaq deyil, bəlkə keçir əsl aləm ki, sonsuz aləmdir, oraya getməkdir. Onun üçün Allah təbarək və təala Quran-ı Kərimdə də bizim üçün görürsünüz ki, mənim əzizlərim, bu ayətlərdə buyurur ki, biri də Ali İmran surəsinin Allah təbarək və təala 156-cı ayəsində buyurur ki, "Fəktub lana fi hazihi dünya hasənə." Allah bu dünyada bizə yaxşılıqlar yaz və fil axirət və o cümlədən də axirətdə yaz. Yəni əgər bu dünya yaxşılıq olsa mənim üçün, ondan axirətə bir pay apara bilməsə o yaxşılığın mənası yoxdur. O yaxşılıq heç yaxşılıq sayılmır. Yaxşılıq ondan ki, biz buradan özümüzün nəsə götürüb özümüzdən axirətə aparaq. Baxımdır. Quran nə deyir? Buyur ki, fətəzəvvədu. Azuqə götürün. Yəni özünüzlə hökmən bir şey götürün. Hər nəyi elə burada saxlamayın. Qazandığınızın hamısını burada saxlamayın. Özünüzlə nədir? Azuqə götürün. Fə innə xeyrə zadi təqva. Ən gözəl azuqə işlərin Allaha görmək üçündür. Allaha görə. Yəni təqva hər nəyin varsa vur, ona Allah rəngi var. Sonra Allah buyurur ki, inna hudna iləyk. Biz hidayət olunacaq ona sarı qala. Əzab-ı yusubi bihi mən əşa. Mənim əzabım Allah buyurur ki, istədiyim adama çatacaq, yəni günahın müqabilində. Və rəhməti vəsiət kullə şey. Allah buyurur ki, mənim rəhmətim hər bir şeyə şamildir. Allahın rəhməti həqiqətən də bizim təsəvvür elədiyimizdən də qat-qat çoxdur. Allahın rəhməti o qədər böyükdür ki, hətta Allahın əzabı da Allahın rəhmətinin altında yatır. Allahın rəhmətinin altında yatır. Onun üçün ki, mənim əzizlərim, çalışın, dünyadan ən gözəl formada istifadə edin, aludə olmayın dünyaya. Dünya ləzzətlərini Allah bizə haram eləməyib, amma o ləzzətlərin özü də nədir? Axirətə çatmaq üçündür. Ondan sonra Allah təbarək və təala zahidən səhv eləməsəm Qisas surəsinin 77-ci ayəsində gözəl bir söz deyir. Məsələn, bu dünya ilə axirətin müqayisəsində Allah çox gözəl bir söz deyir bizə. Bu cür buyurur. Vəbtəği fīmā ātākallāhu dārəl axirə. Vəbtəği, özü üçün seç, özü üçün götür, azuqə götür. Fīmā ātākallah. O ki, Allah sənə əta eləyib. Yəni, Allah sənə verən nemətlərdə axirət üçün özünə azuqə götürün. Və la tənsə nəsibəkə minəd dünya. Amma dünyadan da payı yaddan çıxartma. Dünyadan da istifadə elə. Dünyadan da halal dünyanın nemətlərindən istifadə elə. Axirət üçün azuqə götürün. Amma dünyanı da yaddan çıxartmayın. Belə olmasın ki, elə sırf ancaq axirət üçün çalışasan. Məsələn, təbiidir ki, məsələn, dünya yaxşı namaz qılmaq üçün gərək güclü bədənin ola, güclü bədənin olmaq üçün gərək nədir, maddi nemətlərdən yeyəsən. O yeməkləri elə halal çevirmək, özü nədir, axirət üçün qazanmaq da, axirət üçün işləmək də Allah eləməsin. Amma haram yeyərsən, ibadətə də süst olarsan, görsən, məsələn, bir dənə yemək də ki, onu məsələn, halal yesin, olar axirət, haram yesin, olar dünya. Və əhsin kama əhsənəllahu iləyk. Allah buyurur ki, yaxşılıq elə. Sən yaxşılıq elə. Kəma əhsənəllahu iləyk. Necə ki, Allah sənə yaxşılıq eləyib. Və la təbğəl fəsada fil ərz. Yerdə fəsad yaymır, heç pis iş görmür. Qardaşlar dedi, bəzən də, baxın, mən sizə həmişə bu sözü deyirəm, birinci özümə deyirəm. Ondan sonra sizə deyirəm. Həmişə özünüzə bu sualı verin. Niyə namaz barəsində, oruc barəsində gələn hədislər və ayələr biz namaz qılan və oruç tutanlar onun əsərini öz üzərimizdə görmürük? Həmişə bu sualı mən özümə verirəm. Məsələn, namaz barəsində Quranda o qədər gözəl ayələr var. Ki, namaz qılanlar bu cürdür, bu cürdür, bu cürdür. Oruc barəsində o qədər gözəl ayələr var, oruç tutanlar bu cürdür. Amma baxıram, görürəm ki, yox, məndə onlar yoxdur. Amma namaz da qılıram. Niyə yoxdur? Bir şeyə baxıram ki, görürəm ki, uduzdığımız yer odur ki, biz günahları bugün zarafata salıb eləyirik. Zarafata qeybət eləyirik, zarafata söyüş deyirik, zarafata kiminsə dalıca danışırıq, zarafata kimisə təhqir eləyirik. Elə bilirik ki, bunu elədik, qurtardı, çıxdı, getdi. Elə zarafatdır da, məsələn, mən qeybət elədim, 2 nəfər oturdu ya, zarafatdır da kimsə məsxər elədi. Amma yadınızdan çıxartmayın, o zarafat özü böyük günahdır. Günahını kəbirədir. Mən onu elədim, bir ömür lazımdır, mən sürünəm ki, onu bağışlatdıra biləm. Onun üçün də, bax görürsən, namazlarda bu namazın Qur'an-ı Kərimdə dediyin əsərlərini özümüzdə ala bilmirik. O əsərləri özümüzdə almalıyıq. Biz ibadətin əsərlərini gərək özümüzdə görək. Tək özümüzdə, tək məsciddə oturanlardan demirəm. Ümumi görsən, məsələn, bəşər giriftardır. Ümumi bəşər giriftardır. Niyə? Çünki ibadət eləyirik, itaat eləmirik, Allahın haram şeylərindən çəkinmirik. O ki, Allah təbarək və təala buyurur ki, "Vəla təbğil fəsada fil ərz." Pəs yer kürəsində heç vaxt fəsad eləməyin, fəsadı yaymayın. İnnallaha la yuhibbul mufsidun. Mufsidin. Allah fəsad eləyənləri sevməz. Allah and verək bizi dünya və dünya pərəstlərdən uzaq tutsun. Bütün dünyada olan ləzzətimizi də axirəti qazanmaq üçün qərar versin. Allah and verək əzəmətinə bizə bilik və elm versin. Allah and verək əzəmətimizə şəhidlərimizi və şəhid valideynlərimizi qəriq rəhmət eləsin. Allah günahlarımızı başdan başlı dünyadan aparmasın. Axir aqibətimizi bir xeyir eləsin. Allah bizi vəzifəmizi tanıyıb, vəzifəmizə əməl eləyənlərdən qərar versin. Neçə gündür qazi qardaşlarımızdan xəstə olanları var, iltimas dua eləyiblər. Allah and verək qazilər, Qazi Həzrət Əbəlfəzin düşən qollarına, bütün qazilərimizə şəfa acil əta eləsin. Allah bütün xəstəliklər, xüsusən xərçəng xəstəliyi, ki, ağır xəstəliklərdir, həyatla əlləşir. Allah hamısına şəfa versin. Allah and verək əzəmətinə, əskər və zabitlərimiz ki, səngərlərdə bizi hifz eləyərlər, İmam Zaman pənahında hifz eləsin. Allah ağa İmam Zamanın zuhurunu təcil eləsin, sizi və bizi də o buzurgvarın köməkçilərindən qərar versin. Əssalamu aleykum və rəhmətullah və bərəkatuhu. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahu samad, ləm yəlid və ləm yulad və ləm yekun lahu kufuven ahad. Ecmaîn və la'natullahi ala a'daihim ecmaîn minel ane ila yevmiddin. Amma ba'd. فقال الحكيم في محكم الكتاب الكريم بسم الله الرحمن الرحيم والعصر إن الإنسان لفي خسر إلا الذين آمنوا وعملوا الصالحات وتواصوا بالحق وتواصوا بالصبر. أوصيكم عباد الله və nəfsi təqvallah və nəzmi əmrüküm. İnşallah həm özümü, həm sizi dəvət edirəm ilahi təqvaya. Çalışın, günah eləməyin. Günahdan uzaq olun. Günah qədər insanı Allahdan uzaqlaşdıran bir şey yoxdur. Və özdə fərq eləmir. Bəzən biz günahları elə bilirik ki, böyük-böyük günahlar lazımdır. Allah rəhmət eləsin Əhməd Miyanəçini, onun ruhuna bir dənə salavat deyək. Böyük əxlaq alimlərindəndir. Buyururdu ki, bizə deyirdi. Deyirdi ki, ruhanilərə, biz molla sayılırdıq da. Deyirdi, ruhanilər birdən bir dənə başı açıq qız görəndə əsəbləşirsiniz, narahat olursunuz ki, bu naməhrəmlərin içərisinə niyə başı açıq çıxıb? Amma özünüz qeybəti elə rahat eləyirsiniz. Deyərdi ki, vallah o başı açıq gəzmək qeybətdən yüngül günahdır. Çünki qeybət haqqın nasdır. Deyirdi ki, sizin məsələn, sonra deyərdi, özü deyərdi, deyərdi, belə yaxşı, siz ki, qeybət eləyirsiniz, böhtan deyirsiniz, məsələn, başqa günah eləyirsiniz və sizin onunla, o xanımla heç fərqiniz yoxdur ki, onu Allahın düşməni bilirsiniz, özü Allahın dostu. Elə bu başdan özü Allahın düşməni bilirsən ki, tövbə elədin, Allahın dostu olacaq. Yəni, deməyim budur ki, hətta siz ola bilər, məsələn, biz evdə uşağımızı döyəndə zalim olaq, zülümkar olaq. Ola bilər, məsələn, xanımımızla rəftar eləyəndə zülümkar olaq, çöldə axtarmıyor. Çöldə axtarmıyor. İmam Əzəm də hədis oxuyacaq. Mən qardaşlarım birinə deyim, əcib bir şeylər var, amma bəzi şeyləri mən sizə deyirəm ki, eşidək, o sözlərin eşitməyində ləzzət var. O şeylərin, sözlərin eşitməyində ləzzət var. Allah əməl eləməyi bizim üçün çətindir. İmam Rıza Səlamın əleyh buyurur ki, ən abahi, öz ata babasından və ən Əli ibn Əbi Talib, o da Əli ibn Əbi Talibdən və qala Rəsulullah. Həzrət Əli də dedi ki, Peyğəmbər belə dedi. Mən amalən nas falan yüzlimuhum. Hər kəs cəmaatla müamilə edir. Yəni, cəmaatla rəftarında cəmaata zülm eləməsə və haddəsəhum fəla yükəzzibuhum. Danışanda yalan danışmasa və vəadəhum fəla yuxlifuhum. Söz versə, sözündə xilaf çıxmasa və huvə mimmən kəmələt mürüvvəti. Bu adamdır ki, bunun ədaləti və mürüvvəti kamildir. Bu adam etimad ediləsi bir adamdır. Zəhərət ədalətuhu, bunun ədaləti zahirdir və vəcəbət uxuvvətuhu, sizin vacibdir onu qardaş biləsiniz özünüzə və hərəmət qeybətəhu, onun qeybəti haramdır sizə. İndi gəlin bir hərəsinin başına qısa tozif verəcəm. Qısa, çox deməsəm. Bir müştehid vardı, bu yaxınlarda dünyasını dəyişdi, tələbələr tanıyar. Ayətullah Fatim Niya. Məşhur seyidlərdəndir, yaxşı Azərbaycanlıdır, Təbrizlidir Zarız. Ancaq Azərbaycan olmaq bilməm Azərbaycanlı. Oğlu nəql eləyir, çox maraqlı bir şeylərdən də deyir o sözlər ki, eşidiləsi şirindir, onun biri budur. İndi mən deyirəm, əməl eləmək bizə çətindir, amma eşitməsi şirindir. Oğlu nəql edir, atam öləndə 2-3 saatdan sonra öldü, çağırdı məni qulağıma. Dedi, arada mən evdən çöldən evə gələndə sizlə görüşmürdüm. Çünki əlim soyuq idi. O soyuqluq qədər sizə zülm eləyərdim. Soyuq əllə o qədər mən ona görə sizlə görüşmürdüm. Ha, əlimin soyuqluğu ilə qorxurdum sizi nədir? Əziyyət eləyəm. Bizim üçün məsələn bu nədir? Xəyaldır. Amma bu reallıqdır. Yəni insan bir həddə çatır ki, hətta o qədər birinə əziyyət eləyəm. Böyük ayətullahlardan biri bir gün gecə məsələn həmişə saat 10-da evə gələrdi. Məclisdə saxladılar bunu, başı qarışdı yeməyə, içməyə. Fağradan idi, buraxmadılar, 11-də gəldi. 11-də gəldi, oturdu qapının ağzında. Öz qapısı çöldən də qar yağır. Səhər sarı arvad da yuxu aparmışdı xanımı. Bir də onda xanım durdu, gördü sübh namazının vaxtıdır. Qaçdı çölə, qaçdı çölə, gördü vay kişi oturub qapının ağzında, qarın altında. Qar dəyir bunun təpəsinə büzüşüb belə. Dedi, bax qapını niyə döymədin? Dedi, sən yatmışdın, zülm eləyərdin. Mənim haqqım yoxdur, mən qapını döyüm, səni yuxudan durğuzum. İndi sən təsəvvür elə, mən özümü deyirəm. O siqnalı başına elə verirəm ki, evdəkilər dik atlanır. Gör, təsəvvür budur. Bizlə ümumən İslam arasındakı təsəvvür budur. Baxın, əzizlər, möminlər, bu Peyğəmbər nə deyir? Cəmaatla müamilinizdə zülm eləməyin cəmaata. Zülmün də hər özünə görə bir mənası var da, zülm eləmir. Bəs bir nəfər gördünüz ki, cəmaatla da arada zülm eləmir. Zülm də ədalətin əksidir də, bilirsiniz, ədalətin ziddidir. Və həddəsəhum fələ yukəzzibuhum. Görürsünüz ki, cəmaata məsələn yalan sarımır, yalan danışmır. Məsələn, özünə görə yalandan and içmir. Bir mətləbi məsələn, kimisə məsələn əzmək üçün yalandan ona bunu özün vurmur. Və sizə söz verəndə yerinə yetirir. Baxın, bu da çox maraqlı məsələlərdən biridir. Söz verib yerinə yetirməməyin səbəblərindən biri budur ki, söz verəndə gərək ehtiyatlı olaq. Yəni, gücümüzdən artıq söz verməyək. Bəzən də bizim məqsədimiz yoxdur verdiyimiz sözdən qaçaq. Amma biraz məsələn özümüzü şirin satmaq üçün, özümüzü böyük göstərmək üçün, bəzən görürsən nədir? Yalandan məsələn nədir? Sözlər veririk. Dözmürük, sonra altından çıxa bilmirik. Zahirən mənim yadıma gəldi bir dəfə Həzrət Süleyman Peyğəmbər gəlirdi, gəldi gördü, erkək sərçə fırlanır dişi sərçənin başına. Bu dişi sərçə üzü o yana çöndərir, erkək bir yana, biraz o yan bir yan. Süleyman Peyğəmbər gəldi, dedi, nə xəbərdir? Bu dişi sərçə erkəyə dedi, Süleyman Peyğəmbər dedi, bu mənə yalan danışır. Dedi, mənə yalan danışır. Süleyman Peyğəmbər ona dedi ki, niyə yalan danışırsan? Dedi, kişi yanında biraz qururlanmalıyam. Özümü böyük göstərməliyəm. Bu cür olmasın. Hay, mən özümü böyük göstərim, belə eləyərəm, belə eləyərəm sənin üçün. Gəl sonra məsələn o adam deyəndə, bağışlayın, abim alınmadı, o birisi. Çünki ümid verdi kiməsə. Ona görə kiməsə ümid verməkdənsə gücümüzdən artıq birinə söz verməyək. Verməsək, yəqinən bilin ki, verdiyimiz sözə nədir? Əməl eləyəcək. Ondan sonra buyurur ki, pəs bu cür olsa, vədə verən yerdə xilaf eləməsə, bu həmin şəxs ki, bunun mürüvvəti kamaldır, tamamdır və zəhərət ədaləti, bunun ədaləti zahirdir. Yəni, üç dənə şey deyib də, başqasına zülm eləmə, yalan danışma, başqasını yalancı sayma, yalan danışma və söz verəndə əməl elə Peyğəmbər buyurdu, bu adamın ədaləti siz üçün zahirdir, yəni bu adam adil adamdır və vəcət uxuvvətu, bunun qardaşlığı sizə vacibdir və hərmət qeybətuhu, bunun qeybəti sizə haramdır. Bu cür adamın qeybətini eləmək bizə düşmür, gərək qeybət eləməyək. Allah hamd verək, İslam və